الدعاء انقسم الى قسمين. دعاء شيء يلا بولنر. دعاء عبادة. عبادة olan دعاء. أي عبادة تصرف لغير الله فهذا الشرك أكبر. عبادة هر hansı bir növü olan her hansı bir növünü Allah'tan başkasına çevirmek bu Allah'a şerik koşmaktır. Salla li gayrilla. İster Allah Allah'tan başkasına namaz kılsın. Hacca li ashabil kubur. Ya kabir sahipleri için hac etsin. Secde li gayrilla. Allah'tan başkasına secde etsin. Ay ibadet tusraf li gayrilla hada şirk ekber. Yani her hansı bir ibadet olsun fark etmez. Allah'tan başkasına çevirlerse ne diye bu büyük şirk sayılır. El kısmı ikinci min aksamet dua, dua talep, dua mesela kul lek mesela i'tini kaset ma. İkinci kısım isə istək tələb duasıdır ki, bu da məsələn insan, bu da hər hansı bir şey istəməkdir. Məsələn birinə deyirsən ki, mənə bir stəkan su ver. Hadan qasim ila qismi. Bu öz özlüyündə, bunun öz özlüyündə iki yerə bölünür. An yekun hada talab la qadir alayhi illa Allah. Bu birinci qism odur ki, bunu yalnız Allahın qadir olduğu şeyləri istəmək. Hada şirk akbar. Bunu Allahdan başqasından istəmək böyük şirkdir. Rajul yati ila qabr insan. Məsələn bir insan bir qəbrin yanına gəlir. Ve yətlub minhu al-valad aw inzal al-ghayth. Məsələn ona deyir ki, ya mənə övlad ver və yaxud ondan yağış endirməsini istəyir. Hada la yaqdir alayhi wa hayy fa balan wa humay. O sağ olduğu halda bunu bacarmırdı. Öldükdən sonra necə bacarır? Hada şirk akbar. Va şək yoxdur ki bu böyük şirkdir. Əs-sani an yakun at-talab bi şey yaqdir alayhi al-makhluq. İkincisi insanın qadir olduğu bir şeyi istəmək. يصح هذا بشروط أربعة. وبو دوت شرطنا إجازة لدي. أن يكون الطلب من حي لا من ميت. وبرنجي شرط ودي كي بونو إنسان صغ olan birin insandan istesin. Yani vefa ölmüş insandan değil. وأن يكون الطلب من حاضر لا من غاب. يعني لا يمكن أن يكون مثلا هو في أذربيجان وينادي إنسان في أفريقيا مثلا. مثلا o ikinci şart odur ki yanında olan bir insandan istesin. Yani yanında olmayandan istemek olmaz. Mesela Azerbaycan'da olan bir insan, Afrika'da olan bir insanla istemesi mümkün değil. Naam. An yakun at-talab min qadir la min aciz. Yani la yumkin an atlub min insan meşlul la yetaharrak aqul i'tini kaset ma. Üçüncü odur ki, yani qadir olan bir insandan istenilir. Yani aciz olandan değil. Yani mesela de ki topal olan birine deyirsən ki, əli ayağı olmayan birine deyirsən ki, mənə məsələn bir stəkan su ver. Bu onun qadir olan şey deyil. Mütləq qadir olduğu miqdarda ondan bir şey istəyirsən. Rabi'ul axir, an a'təqid ennehu səbəb, la yadur və la yənfə. Və dördüncü də etiqad etmən lazımdır ki, bu səbəbdir. Nə Allahın izni olmadan nə fayda verə bilər, nə də zərər verə bilər. Ca'a bilmə' alhamdillah, və illəm yəti, yəti bihə axir. Çünki o su gətirə bilirsə, elhamdülillah gətirməsə, başqası o suyu verə bilər. Duanın eyni hükmündə də yardım diləməkdir. O da eyni hükmündə dua kimidir. Aqul lak məsələn, a'inni fi haml at-tawila al-kursi. Məsələn bir nəfərə deyirsən ki, mənə bu stolu daşımağa yardım elə. Hal yasih? Yəni sual çıxır ki, bu caizdirmi? Yasih bi hadi şurut al-arba. Dediyimiz bu 4 şərtlə icazəlidir. Fulan min an-nas ghariqa fi al-bahr. Məsələn hər hansı bir insan görür ki, dənizdə batır. Wa yunadika anti ala al-shati. Məsələn sən çağırır ki, gəl mənə yardım et. Yəqul anqizni. Məni xilas elə deyir. Hal yasih? Sual çıxır, caizdirmi? Yasih bi hadi şurut al-arba. Cavab odur ki, bəli bu 4 şərtlə caizdir. Racul min an-nas ja ilayk wa qal urid an tashfa li hatta uqbal fi al-madrasa məsələn. Bir insan gəlir sənə deyir ki, mənim üçün şəfaətçilik elə, mən məktəbə qəbul olum. Hal yasih? Sual olur, caizdirmi? يصح بهذه الشروط الأربعة. بل بدور شرطنا صحيح. اختل شرط من هذه الشروط الأربعة ينتقل الحكم من الجواز إلى الشرك نسأل الله عافية السلامة والله أعلم. اجا بدور شرطتن هر hansı biri olmazsa hüküm icazelikten şirke nakletmiş olur. نعم. Düzün Allah bilir.